Tarix Aliyev, ad günün mübarək, neçə-neçə belə illərə, sən bilirsən, Hüseyin sənə belə deyir, ona görə onun dilindən təbrik elədim. Səni çoxlu öpürük, ad günün mübarək. Möhtəşəm hədiyyəyə görə mən Doğma Xəzərimizin baş direktoru Murad müəllimə təşəkkür edirəm. Çox sağ olun Murad müəllim. Diqqətinizə görə. Allah razı olsun. Çox xoş oldu mənim üçün. Bir daha minnətdarlığımı bildirirəm sizə. Təşəkkür edirəm.